Hörmətli İlham Heydəroğlu, çox sağ olun ki, gəlmişsiniz bizə Soçiyə. Bu görüş sizin və Ermənistan baş nazirinin təşəbbüsü ilə təşkil olunub. Və biz Soçidə yaxşı havaya hazırlaşdıq, amma alınmadı. Ancaq bu görüş böyük əhəmiyyət kəsb edir. Bu görüşün məqsədi zənnimcə bütün razılaşmalarımızın həyata keçirilməsidir. 20-ci, 21-ci illərdə əldə etdiyimiz razılıqların. Demişdik ki, Rusiya münaqişənin həll olunmasında vacib rol oynayır. Bugün bu qiymətə görə mən sizə minnətdaram. Bugünkü vəziyyət haqqında danışmaq imkanı olacaq və hələ həll olunmamış məsələlər haqqında müzakirə aparmaq. Bununla bağlı iqtisadi xarakterli məsələləri də nəzərə almaq lazımdır. Biz bu hələ 2 il bundan əvvəl müzakirə elədiyimiz məsələlərlə bağlı biraz az da olsa irəli getmişik və bilirəm ki, Azərbaycan tərəfi də bu istiqamətdə kifayət qədər fəal işləyir. Sizi görməyə çox şadım. Çox sağ olun, Vladimir Vladimirovich. Dəvətə görə minnətdaram. Yeni görüşümüzə çox şadım. Keçən il sizlə görüşmüşük. Bu ayda kifayət qədər təfərrüatı ilə iki tərəfli münasibətləri müzakirə etmək imkanı oldu və pozitiv dinamikanı təsbit etdik. Bugünkü görüş regional məsələlərə həsr olunub. Bir daha sizə minnətdarımı bildirmək istəyirəm. Qarabağ münaqişəsinin tənzimlənməsində oynadığınız rola görə minnətdarlığımı bildirmək istəyirdim. 2 il bundan əvvəl 3 tərəfli bəyannamə imzalanıb, çox illik münaqişəyə son qoydu. İndi normallaşdırma istiqamətində danışmaq və hərəkət etmək vaxtıdır Ermənistan və Azərbaycan arasında və əlbəttə ki, sizin xüsusi rolunuzu qeyd etmək istərdik. Bugünkü birazdan sonra olacaq 3 tərəfli görüş və sizin təşəbbüsünüzdə bu birinci görüş deyil, bu görüşlər keçirilib. Mən görürəm ki, bu görüşlər normallaşdırma prosesində yaxşı impuls verir. Azərbaycan bu yaxınlarda 5 əsas prinsipi irəli sürüb və bu prinsiplər əsasında Azərbaycan ilə Ermənistan arasında münasibətlər normallaşmalıdır. Bu, beynəlxalq hüququn fundamental prinsipləridir və düşünürəm ki, bu əsasda normallaşdırma nail olmaq olar. Qarabağ münaqişəsi artıq tarixdir, bu 2 ildən əvvəl həll olunub. Ona görə də bu kontekstdə praktik olaraq müzakirə olunması heç bir şey yoxdur. Ermənistan-Azərbaycan münasibətlərin normallaşdırılması isə ciddi addım tələb edən formatdır və sizin şəxsən fəal rolunuza hesablanıb bu məqsədlərin nail olmaq üçün. Çox sağ olun bir daha.